Salam Qənimət bəy, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Həqiqətən də bütün dünya gərginlik içindədir. Hər zaman Rusiya və Ukrayna arasında böyük savaş başlaya bilər. Bəlkə də bir neçə ay bundan öncə Rusiya Ukrayna sərhəddinə belə bir böyük ordu toplayanda situasiyanın bu qədər gərgin olacağını hesablaya bilməmişdi. İndi faktiki olaraq Rusiya rəhbərliyi özünün ultimativ davranışları ilə, agresiv ritorikası ilə, ölkənin hər bir tərəfindən ən müasir və güclü silahlı qüvvələri Ukrayna sərhədinə toplaması ilə elə bir situasiya yaradıb ki, özünü faktiki dalana salıb. Bu situasiyadan demək olar ki, uduşlu bir variant çıxış yolu görsənmir. Çünki indi Rusiya rəhbərliyi əgər beynəlxalq birliyin çağırışlarını əsas götürüb, özü də müharibənin ağır nəticələrini hesablayaraq geri addım atsa, deeskalasiya istiqamətində addımlar atsa, ordunu Ukrayna sərhəddindən çəksə, yenə də demək olar ki, vəziyyəti yaxşı olmayacaq. Bir tərəfdən imic itkisi olacaq, çünki həddindən artıq sərt danışıblar, ötkəm danışıblar, ultimativ danışıblar. İndi heç bir nəticə olmadan geri çəkilmək Vladimir Putinin özünün və ümumiyyətlə hakimiyyətin reytinginə ağır zərbə vuracaq. Amma məncə məsələ təkcə reytingdə də deyil. Elə bir situasiya yaranıb ki, əgər savaş olmasa, bu son aylarda, xüsusən bütövrüstə 2021-ci ildə Rusiya və Ukrayna arasında yaranmış gərginlik nəticə etibarı ilə əgər savaş olmasa, Ukraynanın və Qərbin daha da güclənməsinə gətirib çıxaracaq. Yəni, Rusiya rəhbərliyi özünü elə bir dalana salıb ki, indi artıq istəsən də əvvəlki status quo-ya qayıtmaq imkanı yoxdur. O, əvvəlki status quo artıq yoxdur. Elə bir vəziyyət yaranıb ki, əgər Rusiya əvvəlki vəziyyətə qayıtmaq istəsə, o zaman qarşısında daha da güclənmiş bir Ukrayna görəcək. Baxın, 2021-ci ildə, aprel ayındakı birinci dəfə ordular toplandı Ukraynanın sərhəddinə. O vaxtdan başlayaraq, Qərb ölkələri Ukraynaya çox ciddi maddi və silahlanma dəstəyi veriblər. Mən indi rəqəmlərlə hər birinizi yormaq istəmirəm. Məsələn, Avropa Birliyinin Ukraynaya ayırdığı maddi yardım söhbət 6 milyarddan artıq gedir. Demək, Fransanın özünün 1,2 milyard avroluq yardımından söhbət gedir. Amerika Birləşmiş Ştatları ümumiyyətlə son illərdə əvəzsiz olaraq, təmənnasız olaraq 2,7 milyard dollarlıq silah və hərbi yardım göstərib. Amma son ildə də 600 milyon dollarlıq yardım edib. Demək ki, Almanya yardım eləyib, Kanada yardım eləyib. Onların hamısını hesablayanda bir yerdə, yalnız bu son bir ildə edilmiş və vəd olunmuş, qərara çıxmış yardımlar nə qədər olsa yaxşıdır. 16 milyard dollardan artıq Ukraynaya ya yardım edilib, yaxud da qərarlar çıxarılıb ki, bu yardımlar kredit formasında, grant formasında, bəziləri investisiya formasında Ukraynanın həm iqtisadiyyatının güclənməsinə, həm ordusunun güclənməsinə xidmət etsin. Çox böyük bir rəqəmdən söhbət gedir. O biri tərəfdən, Ukraynanın ordusu çox sürətlə və gözümüzün qabağında güclənir. Demək olar ki, piyada qoşunlar üçün lazım olan ən müasir silahlar, bütün zirehli texnikalara qarşı, tanklara, BMP-lərə, BTR-lərə, bütün zirehli texnikalara qarşı ən təsirli silahlar hal-hazırda Ukrayna ordusundadır. Heç Rusiya ordusunun belə zirehli texnikaya qarşı elə silahları yoxdur. O cümlədən vertolyotlara qarşı artıq Stinger raketləri ilə silahlanıb Ukrayna ordusu. Ukrayna ordusu sayı da çoxdur. 250 min nəfərlik ordudur. 400 min nəfərdən artıq döyüş təcrübəsi olan rezervə malikdir. Ümumiyyətlə, Ukraynada əgər böyük savaş olarsa, milyonlarla Ukraynalı silah götürə bilər. Ona görə də Ukrayna savaş olmayacağı təqdirdə ordusu güclənmiş şəkildə çıxacaq bu münaqişədən. Ukraynanın silahlanması ilə bağlı çox ciddi qərarlar verilib. Məsələn, hal-hazırda qardaş Türkiyə Ukrayna üçün 4 hərbi döyüş gəmisi korvet üzərində iş aparır. Onlar 2023-cü ilə hazır olacaq. Böyük Britaniya daha 8 döyüş gəmisini hazırlayır və bu o deməkdir ki, bir neçə ilə Qara dənizdə artıq Ukraynanın ən müasir döyüş gəmiləri ilə silahlanmış donanması olacaq. Ukrayna yeni silahlar üzərində işləyir. Onların bir çoxu artıq seriyalı istehsala başlayıb.
Ukraynanın bir çox silahları NATO lisensiyalarını alıb və üstəlik Ukrayna rəsmən silahlı qüvvələrinin sayını 100 min nəfər artırıb. Yəni bu o deməkdir ki, əgər indi heç nə olmasa hərbi baxımdan, Ukraynanın bir neçə ildən sonra 350 minlik yaxşı təlim görmüş, NATO təlimi görmüş, birbaşa təlimləri Böyük Britaniyanın, ABŞ-ın, Kanadanın zabitləri aparır və yaxşı silahlanmış 350 min nəfərli ordusu olacaq. Müasir silahları olan ordusu olacaq. Bugün olmayan silahlar da o vaxta qədər Ukraynaya satılacaq. Ona görə də indi Rusiya istəsə də daha əvvəlki vəziyyətə qayıtmaq imkanı yoxdur. Və belə çıxacaq ki, indi əgər heç nə əldə eləməsə, belə çıxacaq ki, bu avanturanın başlamaqla faktiki olaraq Rusiya Ukraynanı gücləndirmiş oldu. Buna gəlib çıxmış olacaq. Əks təqdirdə, əgər indi hal-hazırda heç nəyə nail ola bilməsə Rusiya, başqa bir nəticədə olacaq həmin bu gərginlikdən Qərb daha birləşmiş şəkildə, NATO daha güclənmiş və birləşmiş şəkildə bu münaqişədən çıxmış olacaq. Ona görə də indiki şəraitdə hesab edirəm ki, Rusiya tərəfindən hansısa addımlar atılacaq, hərbi əməliyyatlar olacaq. Amma necə hərbi əməliyyatlar? Bu barədə düşünmək lazımdır. Bütün dünya baş sındırır. Rusiyanın planları necə olacaq? Hansı variantlar var? Daha çox ağla batan mən hesab edirəm ki, demək, Abxaziya şərti olaraq modeli deyək ona, Cənubi Osetiya Abxaziya modeli artıq Rusiya Dövlət Duması müraciət eləyib və demək, Ukraynadan ayrılmış o qondarma Donetsk və Lugansk respublikalarının tanınmasından söhbət gedə bilər və onların sərhədlərinin böyüməsindən söhbət gedə bilər. Çünki hal-hazırda həmin o qondarma respublikalar Ukraynanın Donetsk vilayətinin və Lugansk vilayətinin az bir hissəsini əhatə edirlər. Yəni, həmin vilayətlərin özünün belə torpaqlarının daha böyük hissəsi Ukraynanın yurisdiksiyası altındadır. Ola bilsin ki, nisbətən məhdud hərbi əməliyyatlarla həmin vilayətlər tamamilə işğal oluna bilər və onların müstəqilliyi tanınar. Bu adla Ukraynanın ərazisinə Rusiya özünün daimi bazalarını yerləşdirə bilər Abxaziya və Osetiyada etdiyi kimi və bununla da minimum məqsədinə nail olmuş olar. Amma bu halda da Rusiyanın itkiləri çox böyük olacaq. Ümumiyyətlə, hərbi əməliyyatlar başlayacaqsa, Rusiyanın çox böyük itkiləri olacaq. Əlbəttə, Ukraynanın da böyük itkiləri olacaq. Daha böyük ki, daha doğrusu Ukraynanın da olacaq, əgər hərbi əməliyyatlar başlasa. Və bunu hamı dərk eləyir. Bütün dünya birlikdə, Ukraynanın bütün siyasi qüvvələri hamı istəyir ki, sülh olsun. Və çünki onlar başa düşürlər, fərqindədirlər ki, bütün edilən o yardımlara rəğmən, hər halda Rusiya ordusu daha güclüdür və xüsusilə də Rusiyanın hərbi kosmik qüvvələri, aviasiyası, raket sistemləri, onlar Ukraynaya çox dəqiq zərbələr vura bilər. Ukraynanın hərbi sənaye kompleksi sıradan çıxarıla bilər. Hərbi bazaları sıradan çıxarıla bilər. Bir sıra silah sistemləri sıradan çıxarıla bilər. Amma müharibənin taleyini yenə də qurqoşunları, torpağın üzərində kimin hakim olması həll eləyir və bu baxımdan savaş olacaqsa, Ukraynanın çox böyük itkilərinə rəğmən Rusiya da böyük itkilər verəcək. Çox böyük itkilər verəcək. Mən bizim hörmətli izləyicilərin nəzərinə çatdırım ki, 2014-2015-ci illərdə onların arasında, Rusiya və Ukraynanın arasında bir dolayı savaş olub. Güya ki, separatçılar vuruşurdu, amma aydındır ki, onu Rusiyanın demək, nizami qüvvələri, FSB-nin agentura şəbəkəsi, keçmiş hərbçilər könüllü adı altında yerləşdirilmişdir Donetsk və Lugansk, onlar vuruşurdular. Fakt budur ki, bir tərəfdə Ruslar, bir tərəfdə Ukraynalılar vuruşurdular. Və bilirsinizmi, 14-cü ildən başlanmış həmin o savaşda nə qədər itki olub? BMT-nin hesablamasına görə bu savaşda 13 min nəfərdən artıq insan həyatını itirib. Onların 3 mindən artığı dinc əhalidir. Əksəriyyəti Rusiyanın nəzarətində olan Donetsk və Lugansk bölgəsindən olmaqla 3 mindən artıq dinc əhali bu savaşın qurbanı olub. 4 min nəfərdən artıq Ukrayna hərbçisi bu savaşda həyatını itirib, 5 min nəfərdən artıq separatçıların hərbçiləri, könüllüləri, hərbçiləri, ən müxtəlif adla demək olar, 5700 nəfər onlar həyatını itiriblər. Bu nə deməkdir? Bu deməkdir ki, Ukraynalıların hər hansı bir kompleksi yoxdur. Ruslara qarşı vuruşa bilirlər və əgər 2014-2015-ci illərdəki savaşlarda nə zamanki Ukrayna dövləti özünün ən ağır zamanlarını yaşayırdı, nə zamanki Ukraynanın ordusu ən pis günlərini yaşayırdı,
heç bir xarici silah yox idi. Təlim görmüş hərbi hissələr yox idi. Yalnız o vətənpərvərlik hissləri ilə silahlanmış Ukraynalılar demək olar ki, əks tərəfə daha çox itki verdirmişdilər həmin o savaşda. İndi buradan hər kəs hesabını götürə bilər ki, indi yaxşı məşq eləmiş, hazırlığı olan, döyüş qabiliyyəti olan ən müasir silahlarla, minlərlə tank əleyhinə ən dəqiq silahlarla silahlanmış Ukrayna ordusu çox böyük itkilər verdilər Rusiyaya. Ona görə də Rusiya rəhbərliyi düşünməlidir, bu addımdan çəkinməlidir. Mən bir neçə dəfə yazı yazmışam, heç kimə faydalı deyil bu savaş. Bütün dünya nəfəsini çəkib gözləyir. Hətta bizim, mən izləyicilərimizə deyim ki, bizim bu müsahibə gündüz vaxtlarda götürülür. Bilirsiniz, mənim hələ də internet blokadam davam eləyir. Görün, dünyada nələr baş verir. Amma bunlar 2 ildir Əli Kərimlinin internet blokadasını davam elətdirirlər və ona görə də müsahibə gündüz çəkilib. Hətta mən onu da istisna eləmirəm ki, bu müsahibə gedən vaxtda savaş gərginləşə də bilər Donbasda. Çünki artıq orada gərginləşmə senarisi başlanıb. Bu iş növbədə nədə özünü göstərir? Mən iki faktı nəzərinizə çatdırmaq istəyirəm. Biri ondan ibarətdir ki, Rusiya rəhbərliyi Donbasda genositdən danışmağa başlayıb. Baxın, 2014-2015-ci illərdə həmin o 3000 nəfərdən artıq dinc əhali bu savaşda öləndə genositdən danışılmır. Həmin o 3000-dən artıq dinc əhali öləndə Donbasdan əhali indişi kimi mütəşəkkil köçürülməyib. Rusiya ərazisinə. Köç var idi əlbəttə ki, amma indiki kimi dövlət səviyyəsində mütəşəkkil və daha kütləvi indi 100 minlərlə insanın köçürülməsinə artıq start verilib. Deməli, bu köçürməni, kütləvi köçürməni həyata keçirənlər bilirlər ki, həddindən artıq çox pis hadisələr baş verəcək. Ona görə də mən hesab eləyirəm ki, açığı savaş ehtimalı çox yüksəkdir. Məsələn, Amerika Birləşmiş Ştatlarının bütün kəşfiyyat qurumları Kiyevin özünün, Ukraynanın bütövlükdə ərazisinin hədəfdə olacağını hesablayırlar. Həqiqətən də bu ehtimal olunandır. Çünki Qara dəniz donanması gücləndirilib, təsəvvür edin, Baltik dənizindən, Şimal dənizindən gəmilər gətirilib Kırma, Qara dənizə, ölkənin hər yerindən, uzaq şərqdən, hərbi dairədən, 6-7 min kilometrdən Rusiya öz ordusunu gətirib Ukrayna sərhədinə. Ən müasir nə qədər təyyarəsi varsa, nə qədər modernləşdirilmiş tankı varsa, nə qədər müasir raket sistemləri varsa, hamısı gətirilib Ukrayna sərhədinə. Ona görə də böyük savaş da ola bilər. Və böyük savaş olacağı təqdirdə çox ağla gəlməz itkilər ola bilər. Açığı. O böyük savaş olacağı təqdirdə çox böyük sanksiyalar olacaq. Yəni, istənilən halda, əgər Rusiya müdaxilə eləyəcəksə, ağır sanksiyalar olacaq. Bütövlükdə Qərb tərəfindən, Qərb bu məsələdə bütövdür, artıq qərarını verib və ilkin addımlar razılaşdırılıb. Müdaxilə olacağı təqdirdə sanksiyalar olacaq və o sanksiyalar Rusiya iqtisadiyyatına ağır zərbə vuracaq. Və istənilən müdaxilədə hərbi itkilər də olacaq. Amma böyük savaş olarsa, hədəf bütövlükdə Kiyev və Ukraynanın tam işğalı olarsa, o zaman çox təəssüf ki, hər iki tərəfdən çox ağır itkilər ola bilər. Soyuq müharibənin başa çatmasından 30 il sonra Avropa yenidən dünyada hərbin mərkəzinə çevrilə bilər. Qanlı savaşlar ola bilər. Milyonlarla insan öz yurd yuvasını tərk edə bilər. Və bu savaş böyüdükcə Rusiyaya qarşı hələ bugün elan olunmayan, anons olunmayan əlavə sanksiyalar da qoyula bilər. Bütövlükdə Rusiyanın enerji resurslarından imtina oluna bilər. Bu günlərdə Von der Leyen Avropa Birliyinin rəhbərlərindən biri açıq dedi ki, biz artıq öz hazırlıqlarımızı görmüşük və Rusiyadan hətta qaz almaqdan da biz imtina eləyə bilərik. Nə deməkdir bu? Rusiya iqtisadiyyatının tam olaraq çökməsi deməkdir. Rusiyanın müasir texnologiyadan kənarda qalması deməkdir. Rusiya iqtisadiyyatının tamamilə çökməsi və Rusiyanın belaruslaşması demək olar bu. Necə buna getmək olar? Mən ona görə də Rusiya rəhbərliyini hər fürsətdə, hər səmt ki, onlar heç nəyin ki bizim, heç dünyanın böyük dövlətlərinin, böyük beynəlxalq təşkilatlarının rəhbərlərini də eşitmirlər. Amma biz yenə də mövqeyimizi bildiririk ki, bu səhvin harasından qayıtsalar, orada fayda var. Artıq orada uduş yoxdur. Bu əməliyyatların heç bir mərhələsində uduş yoxdur. Ona görə də o imic itkisi istənilən halda olacaq, onu əsas gətirmədən indi dayanmaq lazımdır. Diplomatiya imkan yaratmaq lazımdır. Qonşu dövlətlərin, Ukraynanın, Azərbaycanın, bütün MDB məkanında olan dövlətlərin ərazi bütövlüyünü, suverenliyini tanımaq lazımdır. Qurtarmaq lazımdır bu köhnə imperiya xəstəliyindən. Nəyə görə
Azərbaycanda əhalinin böyük əksəriyyəti Ukraynanın ərazi bütövlüyünə, müstəqilliyinə çox həssas yanaşır. Çünki artıq bezmişik biz bu 30 ildə. Nə qədər olaraq Rusiyanın daxilindən ayrı-ayrı qüvvələr bir gün Qazaxıstanı hədələyirlər, bir gün Azərbaycanı hədələyirlər, bir gün deməli Moldaviyanı hədələyirlər, Gürcüstanla savaşırlar, Ukrayna ilə savaşırlar. Nə qədər olar bu imperiya ambisiyaları? Başa düşdük, bütün imperiya xalqları çətin imtina edirlər bu ambisiyalarından. Amma tarixi təcrübə göstərir ki, imperiya zamanı keçib axı. Ona görə də hesab edirəm ki, Rusiya bu imperiya ambisiyalarından imtina eləməlidir. Başa düşməlidir ki, savaşacağı təqdirdə də qazanacağı bir şey olmayacaq. Hə, ola bilsin ki, biraz da əlavə torpaq götürdülər. Rusiyanın torpağı mı azdır? Rusiyanın dünyanın ən böyük dövlətidir. Dünyanın ikinci böyük dövlətindən iki dəfə böyük torpağı var. O torpaqları bəyər istifadə edə bilirmi ki, əlavə indi Donetskda, Luganskda bir neçə min kvadrat kilometr torpağı götürəndə nə qazanacaq? Bir dövüşdə dünyanı özünə qarşı birləşdirməklə nə qazanacaq? Qaldı ki, MDB məkanı və Azərbaycan üçün təsirləri baxımından. Əziz həmvətənlər, bir dövüşdə MDB məkanında bir tərəfdən əlbəttə ki, qorxmaq istəyənlər üçün əsas yaranacaq ki, Rusiyadan qorxsunlar və ona sığınsınlar. Amma o biri tərəfdən, gerçək olaraq, bütün milli qüvvələrin hamısında mərkəzdən qaçma tendensiyası güclənəcək. Yəni, xalqlar başa düşəcəklər ki, Moskvadan onlara hələ də təhlükə var. Ukrayna kimi Rusiyaya qardaş olan, Slavyan olan, tarixi köklərlə, mədəni köklərlə bir-birinə bu qədər yaxın olan bir xalqa qarşı əgər silah qaldırılacaqsa, onda kim qorxmamalıdır ki, Rusiyanın ətrafında? Hər kəs başa düşəcək ki, onun müstəqilliyinə təhdid var, təhlükə var. Ona görə də əgər bu hərbi əməliyyatlar, belə deyək, qaynar faziyə keçəcəksə, bu Rusiyanın ətrafında, MDB məkanında mərkəzdən qaçma qüvvələrini artıracaq. Keçmiş Sovet Respublikalarının hamısında, xüsusən də elə Azərbaycanın özündə, Rusiyadan aralanmaq, yeni təhlükəsizlik modelinə qovuşmaq tendensiyası güclənəcək. Bizim üçün təsəlli, həm də müəyyən mənada qarantiyadır ki, çox şükürlər olsun ki, qardaş Türkiyə güclüdür və bizim müttəfiqliyimiz ildənlə daha real məzmun kəsb etməyə başlayır. Mən əvvəlki çıxışlarımda da demişəm, Şuşa bəyannaməsinin hər çənd ki, biz onun daha bir mənalı olmağını istərdik, amma heç olmasa bugünkü şəkildə olan Şuşa bəyannaməsinin artıq hər iki ölkənin parlamentində ratifikasiya olunması və beynəlxalq hüquqi sənəd olaraq təsdiqlənməsi bizi artıq hərbi müttəfiq edir. Və ona görə də qardaş Türkiyənin köməkliyi ilə Azərbaycanın öz dövlət müstəqilliyini qoruması daha real olacaq. Amma bu da kifayət deyil. Azərbaycan hakimiyyəti dövlətin maraqlarını ciddi düşünməlidir. Ləngimədən Avropa Birliyi ilə, Amerika Birləşmiş Ştatları ilə, bütövüşdə o kollektiv qərb deyilən qurumlarla münasibətlər tənzimlənməlidir. Bu günləri gözümüzün qabağında öz taliyi uğrunda mübarizə aparan həmin Ukraynaya həm silahla, həm pulla, həm siyasi diplomatik baxımdan kimdir dəstək verən? Yenə də həmin qərb ölkələridir. Mən vurguladım, 16 milyard dollar bir ilin ərzində verilmiş və ya vəd olunmuş yardımdan minlərlə ton ən müasir silahdan söhbət gedir. Çox böyük dünya miqyaslı diplomatik siyasi təzyiqlərdən Ukrayna naminə söhbət gedir. Deməli, biz də öz təhlükəsizliyimiz haqqında ciddi düşünməliyik və bilməliyik ki, Rusiya əgər hərbi əməliyyatlara başlasa, deməli, dünya yenidən bölünəcək. Şərti olaraq həmin o dəmir pərdə, soyuq müharibə dövründə olan dəmir pərdə yenidən asılacaq. Rusiya özünün himayəsində olan ölkələri, Belarusu, çox təəssüf ki, bu gedişlə Qazaxıstanı və bir sıra başqa ölkələri öz nəzarətində saxlayacaq. Amma əksər ölkələr müstəqilliyini daha da möhkəmləndirməlidir və Azərbaycan nəyin bahasına olursa olsun həmin o dəmir pərdədən kənarda qalmalıdır. Rusiya tərəfində qalmamalıdır. Azərbaycanın müstəqilliyindən heç bir halda biz vaz keçə bilmərik və sevinirəm mən ki, bu ölkənin daxilində heç olmasa müstəqilliyə münasibətdə müəyyən bir konsensus var. Demək olar ki, bu günləri müasir Əli Heydər Qarayevlərin, Azərbaycanın nicatını Moskva ilə birlikdə axtaranların səsi
gəlmir. Onlar yəqin ki var, yerin altındadırlar. Amma xalqın qorxusundan səslərini çıxara bilmirlərsə, bunun özü bir uğurdur. Əgər bugün Azərbaycan cəmiyyətində böyük bir konsensus varsa ki, biz müstəqilliyimizdən heç bir halda vaz keçməyəcəyik, bu bizim üçün yaxşı xəbərdir.